Allah buyuranda ki biz həyatı, bütün canlıları sudan yarattı. O zaman su olur həyat mənbəyi. İmam Hüseyn Aleyhisselamın susuzluğu əsıl həyat, həyat məsələsiydi. Həyatın, insan həyatının xoşbəxtliyinin susuzluğuydu. Saadətinin susuzluğuydu. İmam Hüseyn Aleyhisselam bu susuzluğunun o susuzluğu, gerek biz həmişə bərabər deyək insanlara. Su həyat olduğuna görə, belə bir dənə də ayə deyim, çünki bu ayalar hamısı bir-birini izah edir. Ki Allah Quranda buyurur ki, "İstecibu lillahi ve lirresuli izâ da'akum limâ yuhyikum." Allah'a ve Peygamber'e cevap verin. O zaman ki size hayat verenlere siz de çağırandı. Yani Allah ve Peygamber'e sizi size hayat veren işlere çağıranda siz ona lebbeş deyin, cevap verin. Allah ve Peygamber bizi neye çağırır? Allah'ın adına deyir ki, limâ yuhyikum. Onlar size hayat verendi. Yaxşı, su ilə mən bütün hayatı yarattım, Allah deyir. Hə? Bunları birləşdirəndə ne olur? Həqiqi su elə Allah ve Peygamber'in buyurduqlardır ki, bizə həyat verəndir. Ona görə İmam Hüseyn Aleyhisselamın əsıl susuzluğu insanlığı olan susuzluqdur. Xoşbəxtliyə olan susuzluqdur. Hidayəti olan susuzluqdur. Ədalətə olan susuzluqdur. O, odur əsıl susuzluq. Təşnəlik onadır. Ədalət olmadığına görə yer üzərində. Məsələn, İmam Hüseyn Aleyhisselamın var da kəlamları soruşanda ki, niyə görə bu hərəkata başlayırsan? Deyir ki, görmürsünüz Allah'ın hükümləri icra olunmur. Yəni bu, mesela ben onu hatta okuyanda hoşum gelir ki elə necə deyilibi biz eşitməmişik ki İmam Hüseyn'dən. Ama təsəvvür edirəm ki mən belə deyər o sözü deyəndə. Çünkü heç vaxtı belə deməz axı. Görmürsün Allah'ın kimi icra olunmuyor. Ya belə yox. O ürək yanğısı burada hiss olunmalıdır. O deyiləndə hiss olunmalıdır ürək yanğısı. Görmürsünüz Allah'ın hükmü icra olunmuyor. Görmürsünüz insanlar ədalətə həsrətdirlər, susuzdurlar, təşnədirlər. Görmürsünüz ki, harada baxırsan haksızlıqdır, hara baxırsansa orada zulümdür.